Saat 8:30-dur. Elnur Həkim işə çatanda həmişəki kimi işçilərlə 5 dəqiqəlik toplantı keçirdir. İndi onlar şöbəyə müraciət edən xəstələrin son müayinə nəticələrini və növbəti əməliyyat planlarını müzakirə edirlər. Onun rəhbərliyi etdiyi şöbəyə ən ümidsiz və riskli xəstələr gətirilir. İndiyədək aparılan əməliyyatların sayı artıq 2350-ni keçib. Nəticələr isə olduqca təqdir layiqdir. İclas bitdikdən sonra Elnur Həkim palataları bir-bir gəzərək xəstələrlə şəxsən maraqlanır və onları müayinə edir. Hikmətli uşaqları çox erkən yaşında əməliyyat eləmək lazımdır. Və biz də ona çalışırıq, ona da gedirik. Nə qədər o əməliyyatları gecikdiririksə, o qədər onun tək ürəyinə yox, həm də əqli inkişafına, beyninə zərər vurmuş oluruq.